Lənkəranda Xəzər dənizinin sahilə yaxın sularında tank əleyhinə mina aşkarlanıb. Hadisə yerinə baxış zamanı əşyanın partlayıcı hissəsi olmayan TM-57 tank əleyhinə mina olduğu müəyyən edilib. Əvvəlcə ərazidəki insanların təhlükəsiz məsafəyə uzaqlaşdırılması təmin edilib və kənar şəxslərin əraziyə girişi müvəqqəti məhdudlaşdırılıb. Daha sonra pirotexniklər istehkamçı qarmağından istifadə etməklə minanın altında sürpriz qurğunun olmadığını əmin olduqdan sonra mina yerindən götürülüb və zərərsizləşdirilməsi üçün Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin xüsusi təyinatlı avtonəqliyyat vasitəsilə ərazidən kənarlaşdırılıb. Hadisə yerində və yaxın ərazidə əlavə axtarış zamanı başqa hər hansı təhlükəli və ya şübhəli əşyə aşkar edilməyib. Bundan əlavə Sumqayıt şəhərində Azərişıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən aparılan qazıntı işləri zamanı partladıcıları olmayan, lakin döyüş tətbiqinə yararlı 3 ədəd F1 əl qumbarası aşkarlanıb. Qumbaralar pirotexniklər tərəfindən zərərsizləşdirilməsi üçün ərazidən götürülərək kənarlaşdırılıb.